Sual: Əgər dilənçi Allah rızası deyərək istəyərsə nə etmək lazımdır? Hərçənd ki, dilənçilərin əksər faizi fırıldaqçılardır. Əgər baxanda onların fırıldaqçı olduğu hiss olunursa ki, onlar davamlı dilənçidirlər, sadəcə saqqallı görəndə, ibadət əhli görəndə onlara Allah rızası üçün, başqalarını görəndə, nə bilim, Həzrət Abbas üçün, lap başqalarını görəndə balavın canı üçün və s. Yəni, fırıldaqçıdırlar. Həqiqi ehtiyaclı yox. Sadəcə insanların malını mənimsəmək üçün küçələrə tökülüblər. Beləsinə nə istəyir desin, pul verməyin. Hansı dillər tökür-töksün, beləsinə heç bir şey verməyin. Lakin o ki, qaldı ki, görsəz ki, insandan ehtiyaclı birisidir. Allah rızasını desin, mütləq verin. Hətta Allah rızası deməsə belə çalışın ki, əlboş qaytarmayın.